Avtomobil yollarında hərəkətin təhlükəsizliyinin təmin edilməsi və yol nəqliyyat hadisələrinin azalması məqsədilə Ağstafa rayon polis şöbəsinin Dövlət Yol Polisi Bölməsi əməkdaşları tərəfindən Ağstafada reyd keçirilib. Reyd zamanı avtomobillərin texniki vəziyyətinə qanundan kənar müdaxilə edən, sürücülük hüququ olmadan avtomobili idarə edən, manevr və ötmə qaydalarını pozan, təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülər müəyyən olunaraq barələrində müvafiq tədbirlər görülüb. Hər hansı bir yol nəqliyyat hadisəsi zamanı öz sizin həyatınızı təhlükə kəmərə takılmalıdır. Kəs kəmərini takmadığına görə 329.1 maddəsi inzibati protokol tərtib olunmaya gəsirir. Reyd zamanı 75-dən çox nəqliyyat vasitəsi saxlanılıb, 25 sürücü barəsində inzibati protokol tərtib edilib. Əvvəlcədən cərməsi olan avtomobillər isə müvəqqəti olaraq cərmə meydançasına aparılıb. Tərəfimizdən keçirilən reydlər yol nəqliyyat hadisələrinin sayının azalmasını nəzərə alaraq keçirilir. Bu günləri tərəfimizdən 75-ə yaxın nəqliyyat vasitəsi saxlanılıb, onlardan 25-inə protokol tərtib olunub. 10-a yaxın nəqliyyat vasitəsi müvəqqəti saxlama dayanacağına qoyulmuşdur. Keçmişdən olan o hər hansı bir cərmələri olan və həmin o cərmələri ödəməyən nəqliyyat vasitələri də tərəfimizdən saxlanılaraq müvəqqəti saxlama dayanacağına qoyulub və onların cərmələri ödənildikdən sonra müvəqqəti saxlama dayanacağından buraxılmışdır. Qeyd edək ki, bu cür reydlər Ağstafa rayon polis şöbəsinin Dövlət Yol Polisi Bölməsi əməkdaşları tərəfindən mütəmadi olaraq davam etdiriləcək. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Ağstafa.